Oktyabrın 10'unda parlamentdə ən ənəvi brifinqdə parlamentin insan hüquqları müdafiəsi və ictimai məsələlər dairi komissiyasının sədri müxalifətçi deputat Taquvi Tomasyan Azərbaycanın daxilində Qarabağın gələcəyinin olmadığını iddia edib. Tomasyana görə Qarabağın Azərbaycanın bir hissəsi ola biləcəyi fikri öz soydaşlarını soyqırıma məruz qoymağa hazırlıq anlamına gəlir. Belə ki, heç bir Qarabağ sakini Azərbaycanın tərkibində təhlükəsiz yaşaya bilməz. Qarabağ ermənilərinin son iki gündə başlayan etiraz aksiyalarını necə deyərlər müsbət qiymətləndirən deputat əlavə edib ki, Ermənistan Qarabağ və onun sakinlərini müdafiə etməyə borcludur. Mən başa düşürəm ki, Nikol Paşinyan Qarabağı Serj Sarkisyan və Robert Kösəryanın vətəni kimi qəbul etdiyindən onların hamısına eyni dərəcədə nifrət edir. Lakin biz bu münasibətin hökmranlığının davam etdirilməsinə imkan verə bilmərik. Sadəcə olaraq bizim buna haqqımız yoxdur. Sərhəddəki vəziyyətə də toxunan deputat vurğulayıb ki, sərhədlərin möhkəmləndirilməsi baxımından Ermənistanın müəyyən problemləri var. Bütün bunlar mümkün qədər tez həll edilməlidir. Biz həmişə hamıdan şikayət edə bilmərik. Eyni zamanda başa düşürük ki, hökumət mövcud problemlərin həlli üçün lazımı addımlar və səylər göstərmir. Hansı ki, Ermənistan lazımı şəkildə təchiz edilmiş cəbhə xətti olmalıdır.